Bugün siyasən intellektualları vətənimizlə bağlı suallarımıza cavab verəcəklər. Maraqlarım futbol oynamağa, boş vaxtlarımda intellektual verilişlərə baxmaq və tarixi şəxsiyyət haqqında maraqlı məlumatlar toplamaqdır. Daha çox musiqiyə marağım var, musiqi ilə məşğul olmuşam. Boş vaxtlarımda da ki, tarixi şəxsiyyətlərin həyatını maraqlanıram. Boş vaxtlarımda daha çox futbolla maraqlanıram. Boş vaxtlarımda dərs öyrənirəm. Artıq xarici ölkə ədəbiyyatlarını öyrənməyə çox xoşlayıram. Maraqlarım daha çox idman və coğraf məlumatlar. Bir də kinoları baxmaq. Cətar Cəfarlıadına bir saat tam orta məktəbin 11-6 ilini təhsil alıram. Boş vaxtlarımda musiqi baxmaq xoşlayıram. Siyasən rayonunun intellektualları 2-ci Respublika çempionatımızı çox təəssüflər olsun ki, qalibsiz tərk etdilər.